Əziz tamaşaçılar, Sözdədan verilişinin geopolitika hissəsində yenə bərabərik. Bu həftə danışacağımız mövzu Emmanuel Macronun Rusiya və NATO haqqında istifadə etdiyi, sərf etdiyi sözlərdir. Bildiyimiz kimi, Emmanuel Macron Rusiya ilə münasibətlərin yenidən qurulmasının lazım olduğunu və NATO-ya başqa bir baxış açısını təklif etmişdir. Bu mövzunu danışmaq üçün studiyamızın qonağı Avropa İttifaqının xarici əlaqələr üzrə tədqiqatçısı Gent Universitetinin magistri Beyrək Hacıyevdir. Beyrək bəy, studiyaya xoş gəlmişsiniz. Çox sağ olun, xoş gəlmişsiniz. Sizi bizim studiyada deyəsini ilk dəfə qəbul edirik. Daha əvvəl bizdə olmamışsınız. Ümid edirəm, bundan sonra qonağımız olarsınız. Mövzu haqqında təxminən bir giriş elədim. Emmanuel Macron bu sözlərini Donald Tusk çox fərqli şəkildə qarşıladı. Dedi ki, Rusiya ilə yeni strateji münasibətlər qurmaqdansa, Rusiya bizim strateji problemimizdir. Bu şəkildə bir qiymətləndirmə verdi. Və özünüz də qeyd etmişdiniz, daha əvvəl bir söhbət elədik verilişdən əvvəl ki, Emmanuel Macron bu sözləri digər Avropa liderlərinin sözlərinin üst-üstə düşmür. Emmanuel Macron bu sözləri niyə demiş ola bilər? Yəni, Rusiya ilə münasibətlərin təkrar qurulması barəsində. Fransanın NATO ilə münasibətləri hər zaman bir mənə olmayıb. Əgər biz tarixi... Bir mənə olmayıb deyəndə nəyə nəzərdə tutursunuz? Biz əgər tarixi baxsaq, Fransa ilə NATO münasibətlərində həmişə ziddiyyətlər olub. Yəni, Amerika ilə Fransanın məsələ baxışlı fərqli mi olub? Onu mu demək istəyirsiniz? Amerikanın mövqeyi ilə Fransanın mövqeyi NATO daxilində bu fərqliklərdən mi danışırsınız? Fransa həmişə Avropa İttifaqı Avropa ərazisində Avropanın təhlükəsizliyi təmin olunmasına aktiv rol oynamağa çalışıb. Amma İkinci Dünya müharibəsindən sonra Fransa resurslarından məhrum olur, koloniyalarını itirir. Beləliklə, tək şəkildə Avropa İttifaqının təhlükəsizlik məsələlərində artıq aktiv fəqli iştirak edə bilmir. Ona görə də 1949-cu NATO yaranında Fransa NATO-nun yaradıcı bir qüvvələrindən, üzvlərindən biri idi. 1956-cı ildə Süveyş krizi baş verir. Bu zaman Fransa, İngiltərə, Misrə müdaxilə eləyir. Bu zaman ABŞ bundan narazı qalır və bunlara məcbur eləyir ki, orada tərk eləsinlər. Misri tərk eləsinlər, Süveyş kanalına olan müdaxilənin dayandırsınlar təcrü şəkildə. Bu məsələ bir də Fransanın özünün müstəqil nüvə dövləti olmaq məsələsində Amerika həmişə yaxşı müsbət yanaşmayıb, çünki Təhlükəsizlik Şurasında bir üzvüdür, deyilmi Fransa? Fransa Təhlükəsizlik Şurasının üzvüdür. Bu şəkildə Charles de Gaulle 1966-cı ildə NATO-dan çıxır. NATO-dan çıxır. Amma NATO-dan çıxır məsələ fərqli baxmaq lazımdır. O NATO-nu tamamilə tərk eləmir. NATO-nun iki dənə qrupu var, siyasi məsləhətçilər qrupu. Bir də Integrated Command Structure deyilən bir qurum var. Bu, siyasi məsləhətçilər qrupunda, əsasən bildiyimiz kimi, siyasi məsləhətçilərə gedir, koordinasiyaya gedir, xarici siyasətin koordinasiya edilməsi gedir. Amma bu Permanent Integrated Command Structure isə NATO-ya daxil olan dövlətlər krizi zamanı, lazım gələrsə öz qoşunlarını verirlər NATO-nun ortaq komandalar altına. Ortaq komandalar altına. Fransa həmişə bundan narazı olub, çünki istəyirdi ki, özünün bunu həm süverenliyinə təhlükə kimi görüb, həm də istəmirdi ki, özünün qoşunlarını kimisə komandanın altına verirsin. Hətta Fransanı NATO-da saxlamaqdan ötürü o vaxtı təklif olunmuşdu ki, həmin bu ortaq integrated command struktura fransız gətirilsin. Amma Charles de Gaulle bundan razılaşmır. Charles de Gaulle-un problemi nə idi burada? Charles de Gaulle istəyirdi ki, bayaq dediyim kimi, Avropanın özünün təhlükəsizliyin təmin olmasına aktiv iştirak eləsin. Amma o, Almaniya ilə necə münasibət yaradacaq, o çətin idi. Çünki Almaniya ilə Fransa İkinci Dünya müharibəsində bir-birinə rəqib edirlər. İkinci Dünya müharibəsi qurtarandan sonra Fransa, dediyim kimi, Almaniyanı nəzarət eləmək iqtidarında deyildi. Gücü yox idi. Amma ondan bir yerdə olmağa məcbur idi. Ona görə də biz NATO-nun yaranma səbəbinə baxsaq, 3 dənə prinsip var. Biz bunu ingiliscə deyəcəm. United States in, Germany down, Russia out, o USSR out. Deməli, Amerika gəlir Avropaya, Almaniyanı silahsızlaşdırırlar, məhdudlaşdırırlar, SSR-ini çıxardırlar. Avropadan çıxardırlar. NATO yaranma səbəbi bu idi. İndi siz deyəcəksiniz ki, böyük ehtimalla o şərtlər bugün üçün mövcud deyil. Çünki Almaniya ilə Fransa kifayət qədər yaxınlaşıb, hətta Eurofighter adına yeni bir təyyarə üzərində işləyirlər. Hətta yenə analitiklər yazdılar ki, Angela Merkel-dən sonra gələcək bir qadın, bir başnazir gələcək. O da Rusiya ilə belə çox sərt münasibətlərin tərəfdarı deyil. Sanki Macron özünə biraz belə müttəfiq tapacaq Rusiya ilə yeni münasibətlərin qurulmasında.
Bunun üzerinde dururlar ve deyirsiniz ki, Rusya evvelki problemi yaratmır. Ama bunu böyle demiyorlar mı ki, Şərqi Avropa liderleri Rusya başka cür bakırlar. Tusk mesela, Donald Tusk'ın fikri çok başkadır. Düzdür mü? Böyle deyək, 1991-ci ildə soğuk müharibə başlatandan sonra sual yaranmışdı, biz NATO'na neyiniyək? NATO'nun artık evvelki təhlükə, bayağı dediğimiz kimi yok idi. SSR dağılmışdı, komünizm, yayılma təhlükəsi yok idi. Rusya birbaşa olarak NATO'ya, NATO dövlətlərinə təhlükə yaratmırdı. Beləliklə Yeltsin zamanında. Yeltsin zamanında. Bəli, çünki Rusiyanın özünün daxili problemləri vardı. Rus Çeçen müharibəsi vardı. Hətta Rus Çeçen müharibəsinin Ruslanın düzüldüyü da deyilir. Beləliklə NATO dövlətləri öz xərclərini azaltdılar. NATO dövlətləri öz xərclərini azaltdılar. Yükləndilər daha çox təhlükəsizlik məsələn təmin olmağa qaldı ABŞ-ın. ABŞ-ın üzərində. Trump da bu arada bundan etiraz eləmişdi. Etiraz eləmişdi. Amma 2011-ci ildə hansılar ki, kriz baş verdi, Ərəb Spring, Ərəb Baharı deyilən bir hadisə. Avropa dövlətləri, Britaniya, Fransa buna müdaxilə etdilər. Müdaxilə zamanı gördülər ki, bunların yetəri qədər silahı yoxdur. Yetəri qədər, hətta güllələri belə çatmadı. Müharibə ərzində onlar hərbi əməliyyatı dayandırmalı oldular. Yəni stokları yox idi. Stokları yox idi. Hətta hərbi təyyarələr yox idi. Hərbi təyyarələr belə inkişaf yetərli qədər deyildi. Libiyaya müdaxilə eləmək ABŞ-ın elə də marağında deyildi. Amma yetərli deyəndə Fransızların məsələn Falconları var, hamı bildiyi məsələlərdir. Yəni var yəni hərbi qüvvələr. Yox, məsələ logistik məsələsi. Məsələ nədir? Onların precision guide silah deyilən bir silah var. Onlar var. Dəqiq silah. Hava ərzində, havada yerə inmədən təyyarələrə benzin doldurmaq məsələsi var. Aha. Daha çox logistika məsələlərində ABŞ-dan çox asılı vəziyyətdədirlər. Ona görə də onlar ABŞ Avropa İttifaqının öz qonşuluğunda baş verən hadisələrə ABŞ-ın dəstəyi olmadan müdaxilə etmək imkanları məhduddur. Libya müdaxilə istənilən NATO-nun çərçivəsi altında olsa belə ABŞ-ın birbaşa dəstəyi olmadan Əmin Avropa dövlətinin heç birinin hal-hazırda belə bir strateji, logistik imkanları yoxdur ki, yox, əməliyyat apara bilsinlər. Hətta bu dediyimiz, bu məsələ ortaya ilk dəfə çıxdı bizim Balkan böhran zamanı. Balkan böhran zamanı yenə də olan müdaxilə eləyə bilmədilər. ABŞ gəldi, Serbiyanı, Belqradı bombaladı. Bu nöqtədən çıxış etsək, çünki Macronun sözündə bu vardı ki, Avropa artıq alternativ bir güc olmalıdır. Çinlə və Amerika ilə münasibətləri yenidən nəzərdən keçirtməlidir. Çinin böyük bir güc olduğu labüddür. Çox ciddi bir gücdür. Və təbii ki, Avropa İttifaqı Çinə bir alternativ deyil. Macronun Rusiya ilə dostlaşmaq niyyətinin olduğunu inanmıram mən əslində. Başa düşüləndir ki, həqiqətən Avropanın NATO-dan kənar bir yəni, hərbi bir qüvvə olmasını istəyir. Və təbii ki, Avropa ilə Amerika arasındakı münasibətlər hər halda müharibə səviyyəsində heç vaxt enməz. Amma, məsələn, Avropanın məruz qalacaq təhlükəyə qarşı Amerika bəlkə Avropanı müdafiə etməyə bilər. Məsələn, Trump bunun yaxşı bir misalıdır. Məsələn, Trump görürsünüz ki, hər şey çox fərqli bir baxışı var. Klasik yanaşmaları hamısını alt-üst edir. Yenə belə halda Rusiya ilə münasibətlərin yenidən nəzərdən keçirilməsinin Macron bu sözləri nə ilə izah oluna bilər? Mən daha çox bunu Macronun Rusiya ilə münasibətdən yaxşılaşdırmasına yox, daha çox Amerika First siyasətinə qarşı reaksiya kimi qiymətləndirmək olar. Çünki Amerika Trump hakimiyyətə gələndən sonra başladı tələb eləməyə ki, Avropa dövlətlərindən siz öz hərbi xərclərinizi artırın. Məsələ burdadır ki, heç bir Avropa dövləti, heç bir Avropa dövləti yox, Avropa dövləti, NATO dövlətinin əksəriyyəti mövcud 2%-lıq ümumi daxili məhsulun müdafiə xərclərinin yatırılması öhdəliyini yerinə yetirmir. Yetirən ölkələr ancaq Rusiyadan qorxan ölkələrdir, hansılar ki, Polşadır, Baltikan ölkələrdir. Məcburdurlar onlara ötürməyə. Britaniyadır, ənənəvi olaraq, bir də Yunanistandır ki, ənənəvi olaraq bu dövlətdir. Qalan dövlətlər, Almaniyanın özü belə, Almanya olsun, Fransa olsun, Türkiyənin özü belə həmin 2% öhdəliyi yerinə yetirmir. Məsələ burdadır ki, əgər hərbi xərclər artırılırsa, nəyə görə Avropa İttifaqı özünün, əgər ABŞ bunu təmin eləmirsə, əgər biz özümüzün xərclərimizi özümüz qarşılayıqsa, biz nəyə görə Avropa, Amerikadan asılı olmalıyıq? Məsələ yenə... Amma onda böyle bir sual ortaya çıxır. Yəni, NATO üzvlüyü Fransanın özünə, İstədiyi kimi hərbi xərcləri artdırma, istədiyi növdə hərbi qoşunları yaratma imkanını məhdudlaşdırır mı? Sadəcə olaraq bu, dediyim kimi, Fransanın, Avropanın təhlükəsizlik məsələlərində
ambisiyalarına irəli gəlir. O istəmir ki, heç bir kənar bir dövlət Avropa İttifaqında təhlükəsiz məsələsində Fransadan artıq rol oynasın. Çünki ya da Amerikanın. Təbii ki, tam Amerikanın və yaxud başqa dövlətlərin. Bunlardan sonra bizə PESCO haqqında danışın. PESCO dediyimiz. Bəli. PESCO dediyimiz qurumda eyni məqsədə xidmət edir. Bayaq dediyimiz kimi 2-ci dünya müharibəsindən sonra yaranan vəziyyət artıq Avropada yoxdur. Çünki soyuq müharibədən sonra olan vəziyyət, soyuq müharibə ərzində olan vəziyyət artıq yoxdur. Almaniya ilə Fransa bir yerdədirlər. Bir yerdə artıq bayaq dediyimiz kimi hərbi döyüş təyyarəsi planları da var. İspaniyada bu proyektin içindədir. 2040-cı ildə bu proyekt tamamlanacağı gözlənilir. Ona görə də Avropa İttifaqı 2016-cı ildən başlayaraq çalışırlar özlərinin müstəqil, bayaq dediyimiz kimi, qurumları yaratsınlar, hansı ki, Avropadan strateji cəhətdən asılılıq azalsın. 2016-cı ildə Avropa İttifaqı özünün təhlükəsizlik konsepsiyasını elan eləyir. Bu təhlükəsizlik konsepsiyasında coğrafiya müəyyən edir ki, hansı coğrafiyalarda Avropanın strateji maraqları var. Bu maraqlar bizim bildiyimiz neighborhood, qonşuluq, Avropa qonşuluq siyasətində daxil olan bölgələrdir. Bir də wider Europe deyilən bir anlayış var. O uzanır Mərkəzi Asiya, Orta Şərq, bir də Afrikan sahil regionu. Bu böyük coğrafiyanı əhatə etməkdən ötəri. Bu böyük coğrafiyanı əhatə edən bir quruma iddia edən Avropa İttifaqının özünün bir hərbi birləşmələr olmalı, logistika mərkəzi olmalıdır ki, bunları həyata keçirsinlər. Bunu başlamaqdan ötəri də Avropa İttifaqının sənədlərində hüquqi əsas olmalıdır. Hüquqi əsas da var. Avropa İttifaqının Lisbon müqaviləsinin 42-ci bəndində nəzərdə tutur ki, Avropa İttifaqı dövlətləri əgər lazım gələrsə, Avropa İttifaqına olan daxili və xarici təhlükələrə qarşı bir yerdə hərbi dəstələr, silahlı birləşmələr yarada bilərlər. PESCO-nun əsası, əmin dediyimiz yəni, Lisbon müqaviləsinin 42-ci... Belə müvəqqəti missiyalar birinci dəfə olub, Avropa İttifaqı bunları ortaya qoyub. Aha. Bir də Macron o eyni müsahibədə başqa bir sözləri vardı. O, eyni zamanda enlargement, yəni Avropa İttifaqının genişlənməsində qarşılaşdı. PESCO-nu bitirmədik, tamamlamadı. PESCO-nu tamamlamadı. 2017-ci ildə Almanya ilə Fransa, 2017-ci iyul ayında. PESCO-nun yaranmağı haqqında razılığa gəlirlər. Fransa istəyirdi ki, bu balaca qurum olsun. Daha çox ən hazırlıqlı Avropa dövlətləri, Avropa İttifaqı dövlətləri burada iştirak eləsin. Vaxt itirməsinlər. Çünki Fransanın özünün sahil regionunda hərbi qüvvələri var. Orada təlimlər keçirlər. Fransa İslam regionu var, Afrikada. Orada 5 dənə ölkə ilə bir yerdə, Çaddı, Mavritaniyadır, Burkina Faso-dur, Nigerdir. Bunlarla bir yerdə bunlara dəstək göstərirlər, təlimlər keçirirlər. İstəyirlər ki, Fransa istəyir ki, tərcin şəkildə bunu tez bir şəkildə mobil qüvvə yaransın, hamısını ki, ora dəstək vermək iqtidarında olsun. Bu, həm də Avropa İttifaqının özünün belə miqrant axınının qarşısını almağa da kömək eləyə bilər. Almaniya da təklif edir ki, daha çox bütün Avropa İttifaqı dövlətləri buna qoşulsun, amma o şərtlə qoşulsun ki, onlara öhdəlik götürsünlər ki, bəlli bir özünün müdafiə xərclərini, özünün müdafiə xərclərini bəlli bir miqdara qədər artırsınlar, bəlli bir öhdəlik götürsünlər. İndi sizcə bu PESCO-nun vaxtımız dağıldığı üçün soruşuram. Sizcə PESCO-nun gələcəyi necə olacaq? Yəni, qurulacaq mı həqiqətən? PESCO, NATO bir alternativ ola biləcək mi PESCO? PESCO hələ ki, NATO alternativ ola bilməz, çünki büdcəsi çox aşağıdır. Büdcəsi çox aşağıdır, amma PESCO-nun məhiyyəti o deməkdir ki, PESCO-nun yaranma səbəbi Avropa İttifaqının özünün yaranmağına oxşardır. Avropa İttifaqı özü yaranarkən bu şəkildə olacağı heç vaxt etimal olunmurdu. Bunlar istərdilər ki, sadəcə olaraq proses başlasınlar. Bu proses başlayıb. Son bir məsələyə daha toxunaq. Az əvvəl dediyim məsələ, yəni Fransanın, Avropanın genişlənməsinə qarşı çıxması. Rusiyanı razı salmaq kimi də qiymətləndirmək olarmı? Bunu niyə edir belə olan halda? Əslində, Avropanın Macronu buna qarşı çıxmaq hamını təəccübləndirdi, heç kim bunu gözləmirdi. Amma bəziləri onu heç kim qəbul edir ki, Rusiya qarşı heç kim qəbul edir. Çünki Rusiyanın özünün də Balkanlarda maraqları var. Montenegrosu olsun, Albaniyası olsun, buna maraqlanır. Bunlar NATO dövləti olmağına baxmayır. Hətta Serbiyanın özündə belə Rusiyanın münasibətdə hələ də qalır. Bayaq Serbiyanın, hətta Serbiya Rusiyanın ticarət müqaviləsi imzaladı bu yaxınlarda. Yaxınlar, həmişə yaxın olur. Ya bu yaxınlarda ticarət müqaviləsi imzaladı. Amma Serbiya özü Avropa İttifaqına namizəd dövlətdir, yəni kandidat dövlətdir. Ona görə də burada çoxlu ziddiyyətli məqamlar var. İndi proseslər hansı tərəfə cərəyan edəcək, bunu biz görəcəyik. Yəni, hələ ki, amma Fransanın, Rusiyanın yaxınlaşmaq məsələsi isə biraz çətin məsələdir. Çünki Avropa İttifaqının qəbul edilir bütün sənədlərdə Fransanın, Rusiyanın özünə qarşı strateji rəqib görür. Hətta 2019-cu ilin
təvəllümüzə martında onların bir sənədi çıxdı reportu. O reportda Rusiyanın Kırma müdaxiləsi, Avropa dövlətlə Gürcüstanın müdaxiləsi, Şərqi Avropa dövlətlərinin müdaxiləsi çəkin çəkilib pisdən. Hətta orada ilk dəfə olaraq Rusiyanın Nağorno-Qarabağ, Dağlıq Qarabağ problemində problemlərdə rol olduğu ortaya qoyulur. Çünki orada qeyd edilir. Çünki orada qeyd olunur ki, bütün biraz donmuş... sanki buna oxşuyur ki, bilirsinizmi? Fransa ilə Rusiyanın sürtüşdüyü coğrafi alanlar çox deyil. Məsələ, Polşa ilə müqayisədə. Bununla bərabər, biraz da ona oxşuyur ki, Fransa özünə sanki yeni rol biçmək istəyir Avropa İttifaqı daxilində. Və Rusiya ilə münasibətlərin formalaşmasında başqalarının deyil, fransızlar özləri inisiativa sanki ortaya atıb, ortaya oynamaq istəyirlər. Çünki Avropa İttifaqının özünün yumşaq gücü var, sərt gücü yoxdur. Çalışırlar ki, bu şəkildə çox qütbli dünyada qütblərdən biri olmaq istəyirsənsə, təzirik şəkildə sərt güc institutlarını qurmaq lazımdır. Əgər Avropa İttifaqının özünün 2016-cı ildə təqəbul edədiyi təhlükəsizlik strategiyasını əməl eləmək istəyirsə, onun özünün bu sərt güc qurumlarını qurmağa vacibdir. Səhvlər olsun, burada bizə gələn vaxt başa çatdı. Biz də bu mövzunu bağlamalı olduq. Studiya gəldiyiniz üçün sizə minnətdarlığımızı bildiririk. Çox sağ olun gəldiyiniz üçün. Hörmətli tamaşaçılar, bununla da Sözü Adam verilişinin geopolitika hissəsi sona çatır. Gələn həftə görüşmək ümidi ilə. Sağ olun.